Hörmətli sədr, hörmətli millətvəkilləri, mən də ilk öncə yeni sesiyanın başlanğıcı münasibəti ilə hər kəsi təbrik edirəm və təbii ki, bütün bu məsələləri dəstəkləməklə yanaşı, gündəlikdə olan bütün məsələləri dəstəkləməklə yanaşı, bir məsələ barədə təklif və xahişlə çıxış etmək istəyirəm ki, bu yay tələbə qəbulu üzrə dövlət komissiyası nəticələri açıqladıqdan sonra ortaya çıxan bir mənzərə ilə bağlıdır. Söhbət ondan gedir ki, ölkəmizdə cənab prezidentin rəhbərliyi altında fiziki imkanları məhdud olan şəxslərlə bağlı, valideyn himayəsindən məhrum olan uşaqlarla bağlı çox böyük işlər görülür, proqramlar həyata keçirilir və çox gözəl addım oldu ki, biz ötən müddətdə valideyn, hər iki valideynini itirmiş, valideyn himayəsindən məhrum olmuş uşaqları ödənişli təhsildən azad elədik və biz onun müsbət nəticələrini görürük ki, bu illəri nə qədər belə uşaqlarımız öz təhsillərini artıq yaxşı şəkildə davam etdirəcəklər. Amma bir qrup var ki, onlarla bağlı məsələyə mən baxmağı xahiş edərdim. Bu birinci qrup əlillərdir. Biz bu məsələni hörmətli Musa müəllimdən mən zəng diləmişdim. Bizim gəncimizlə bağlı məsələ çıxmışdı. Söhbət ondan gedir ki, birinci qrup əlillər ali məktəbə daxil olarsa, dövlət universitetlərinə belə ödənişli istiqamətdə düşərsə, onlar o ödənişi ödəməlidir. Bu çox çətindir. Bir hadisə ilə rastlaşdıq. Birinci qrup əlillərdir. İki gözünü itirib Anar Nəbiyev adında bir gəncimiz, amma yorulmuyub, oxuyub, əziyyət çəkib və Mədəniyyət və İncəsənət Universitetini qazanmışdı. Atası da birinci qrup əlir, çox kasıb ailədir, ödənişi ödəyə bilmir və uşaq qalmışdı çox çıxılmaz vəziyyətdə. İndi biz müraciət etdik, inşallah ki, bəzi qurumlarımız onlara dəstək olacaq. Amma belə gənclərimiz var ki, birinci qrup əlirdilər, amma bütün xəstəliklərinə rağmən onlar özlərini həyatdan təcrid olunmuş hesab eləmirlər. Cəmiyyəti yararlı vətəndaş olmaq istəyirlər, oxumaq istəyirlər, öyrənmək istəyirlər, çalışmaq istəyirlər və biz bu gənclərimizə daha çox dəstək olmamız istiqamətində bu yaxşı bir addım olardı ki, birinci qrup əlillərimizi də, belə gəncləri də biz ödənişli təhsildən azad edək. Onların sayı onsuz da o qədər də çox deyil ki, dövlətə, büdcəmizə hansısa problemlər yaradar. Mənə elə gəlir ki, bax, bu istiqamətə atılmış sosial addımların davamı kimi qanunvericilikdə mən rektorla danışdığımız zaman universitetin o vurğuladı ki, bizim belə bir bizə belə bir ixtiyar verilmir, bizim icazəmiz yoxdur buna. Ona görə müəyyən qanunvericilikdə düzəliş etməklə birinci qrup gənclərimizi biz ödənişli təhsildən azad etsək, bu nə qədər belə gənclərə çox böyük təsir olar, stimul olar onların oxuması üçün, öyrənməsi üçün. Ona görə mən xahiş edəcəm ki, necə valideyn himayəsindən, iki valideyninin himayəsindən məhrum uşaqlar kimi birinci qrup uşaqların da ödənişli təhsildən azad edilməsi məsələsinə baxaq. Sağ olun.